Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bugün sizə təqdim edəcəyimiz ev masazırda Prospekt yoldan təxminən 100 metr məsafədə yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum isə evin həyətidir. Evin həyətinə rahatlıqla 2 maşın yerləşə bilir. Qeyd edim ki, ev çox keyfiyyətli tikilib. Mərtəbələr arası monolit betondur. Qoşa daşla təmir olunub, tikilib. Burada padvaldır. Yani padvalla da gördüğünüz gibi qoşa daşla tikilib. Kombini yeri burada quraşdırılıb. Qaz, su, işıq daimidir. Sənədi küçadır. Sənədləri tam qaydasındadır. Əgər bank sizə pul ayırıbsa, rahatlıqla ipotekiya bu evdə götürə bilərsiniz. Yəni ipotekiya tam yararlı bir həyət evidir. Keçək indi evin içərisinə. Bura dəhlizidir. Çox gözəl təmir olunub. İkinci mərtəbəyə qalxılan pləkəndə betondur. Deməli, birinci mərtəbədə bir sanitar qovşağı, mətbəx və qonaq otağından ibarətdir. Birinci sanitar qovşağından başlayaq. Bura birinci mərtəbədə yerləşən sanitar qovşağıdır. Hər mərtəbənin özünün ayrılıqda sanitar qovşağı var. Burada qonaq otağı yerləşir. Gördüyünüz kimi gizli işıqlarla, gözəl aboylarla zövqlə təmir olunub. Belə iri bir qonaq otağı var. Burada belə bir twistent yığılıb. Dostlar, mətbəx burada yerləşir. Mətbəx mebelindən əlavə rahatlıqla stol da yerləşə bilir. Belə bir geniş mətbəxi var. Dəhlizini bir daha bu formada göstərim. Geniş dəhlizi var. Keçək indi ikinci mərtəbəyə. İkinci mərtəbə isə 3 yataq otağı, 1 sanitar qovşağı və balkondan ibarətdir. Bura ikinci mərtəbənin dəhlizidir. Bura balkonudur. Öz həyətinə baxır. Yəni həyətin altına qədər asfalt yoldur. Bura ikinci mərtəbədə olan sanitar qovşağıdır. Gördüyünüz kimi geniş sanitar qovşağı var. Bura birinci yataq otağıdır. Bura ikinci yataq otağıdır. Bura isə üçüncü uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Yəni otaqlar bir-birindən genişdir, gözəl keyfiyyət. Hörmətli kanal izləyicilərimiz, bir daha təkrarlayım. Masazırda Prospekt yoldan təxminən 100 metr məsafədə 2.5 sotun içərisində tikilmiş, qoşa daşlı, mərtəbələr arası monolit betonlu, gözəl, tam təmirli, 4 otaqlı həyət evimiz satışa çıxıb. Sənədi kupçadır, ipotekaya yararlıdır, qaz, su, işıq daimidir, kombi xətti də çəkilib, qiyməti isə 105 min manatdır. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.